və zikr fa innezikratan faulmu'minin Və o ki qaldı pis yoldaşları, insan yaxşı yoldaşlarla, salih kimsələrlə əvəz etməlidir. İnsanın zikr məclislərinə gəlməsi. Hansı ki zikr məclislərində insan Onlarla birgə olan insan heç vaxt bədbəxt olmur. Salih bir kimsələr ziyarət etmək, onlarla ünsiyyət tapmaq və onları sevmək insan üçün həm dünyasına və həmçinin axirətinə xeyirdir. Vallahi onlar elə bir kimsələrdir ki, onlarla birgə olan bədbəxt olmaz. Onlardan yalnız xeyir əldə edir. Çünki onlar səni ya dininə və ya xod dünyana və ya həm də axirətinə xeyir olan bir şeyə çağırır. Amə pis yoldaş isə tam əksinə. O səni haramlara çağırır pis dost. Və insan özünə sual versin etdiyi hər hansı bir günah haqqında. Görəcəkdir ki, o günahın, o asiliyin arxasında pis yoldaş vardır, pis dost vardır. Görəcəkdir ki, o günahın arxasında insan şeytanlardan, insanlardan olan şeytan vardır. Hansı ki o insan o günahı o insana sevdirmişdir asanlaşdırmışdır. Ona aparan yolları asanlaşdırmışdır. Və buna görə də insan şər kimsələri xeyirli insanlarla əvəz etməlidir. Və xeyirli insanlara deməli ki, mən sizinlə oturmaq istəyirəm. Və sizinlə ünsiyyət tapmaq istəyirəm. Və onları ziyarət edir, onlarla birgə oturur. Ona görə bəzən insan elin məclislərindən birinə gəlir, o məclisdə oturur, Ola bilsin ki o bir məclisdə oturması onun cəhənnəmdən xilas olmasına səbəb olsun. Necə bir ki bir hədisdə gəlmisdir ki İnnalllah izə anzal ehlel cennəti fil cennə və temettə bi ma hum fihi minən nəyim qalū yā rabbanā kayfa natanaʿamu fil cennə və ikhwānunā yuʿadabun. Allah təala cənnət əhlini cənnətə yerləşdirdikdən sonra və cənnət əhli Cənnətdəki nemətlərdən həzz aldıqdan sonra onlar deyəcəklər ki, "Cənnət əhli, ey Rəbbimiz, yəni biz necə bu cənnətdə bu nemətlərlə ləzzət ala bilərik? Bizim qardaşlarımız isə əzab çəkirlər." Yəni onların qardaşları kimdir? Yəni onlarla bərabər dünyada olan kimsələr. Lakin onların cəhənnəmə düşməsinə, əzabə düşməsinə səbəb nə olmuşdur? Günahlar olmuşdur. Misal olaraq Rəjul kana ma'a salihin yani bir kişi salihlərlərlə birgə olan bir insan idi lakin günahları var idi. İçki içməsi və yaxud zina və yaxud digər günahları haramlar. Yəni o tövbə etmədən dünyasını dəyişir və qiyamət günü olduğu zaman o günahına görə cəhənnəmə düşür. Və salih insan isə cənnətə düşdükdən sonra deyəcəkdir: "Ya Rəbb, ey Rəbbim, mən necə burda? Bu nemətlərlə ləz həzzət alım, amma qardaşim isə orada əzab çəkir. Və ona görə də Allah təala ona şəfaət etmək üçün, vasitəlik etmək üçün izin verəcəkdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Fələ yezalu rəculu yəşfəu hətta yəşfə'a lirəculi alləzi cələsə mə'ahu lahza vahidə fi zikrillahi əzza və cəll." Və beləliklə o insan, o cənnətdə olan bir kişi şəfaət etməkdə davam edəcək. Hətta o dərəcədə şəfaət edəcəkdir ki, onunla dünyada ikən zikir məclisində bir dəfə bir an oturanə belə şəfaət edəcəkdir. Zikir məclisində bir an oturanə, yəni bu şəfaət vacib olacaq və bu da nədir? Salihlərlə birlikə oturmağın səmələlərindən. Qalblər və sinələr genişlənir. Rahatlıq tapır Allahın zikri ilə. Və buna görə də insan salihlərlə oturduğu zaman qalxır və görürsən o insanın nəfsi artıq göyə bağlanır, itaatə bağlanır və istəyir ki, Allah'a yaxınlaştıran hər bir xeyir əməli etsin. Vallahi insan salih bir insanla oturduğu zaman o insan, o müvəffəq insan onu Allah'a yönəldir. O əsl dost da elə budur. Və onun yanından qalxdığı zaman artıq halı dəyişərək qalxır. Amma haldı ki, oturanda elə deyildi. Və bəzi insanlar da mübarəkdir. Nə vaxt yanına oturduğun zaman qalxanda qəlbin Allah'a bağlanır. Və ruhun Allahın razılığını istəyir. La turidu illa şey'en yedulluka ala Allah. Yalnız Allah'a aparan bir yol istəyir. Yalnız Allah'a yaxınlaşdıran xeyir aməllər istəyir. Yəni bir dəfə zikr məclisində oturmaq insanın bütövlüklə həyatının dəyişməsinə səbəb olur. Əgər insan o qulluğunda sadiq olarsa, o deyilənlərlə, o əmir və qadağalardan təsirlənərsə bu faydanı əldə edir. Qəsd olunan odur ki, salih insanlarla birgə oturmaq ən mühüm səbəblərdən biridir insanı Rəbbinə yönəldən. Saleh yoldaş, Saleh dost o kimsədir ki sən Allahı unuttuğun zaman sənə Allahı xatırladır. Sən Allahı xatırladığın zaman sənə yardım edir. Saleh bir insandan xoş bir kəlmə qəlbləri xoş edir. Və həmçinin onun tərəfindən olan gözəl bir nəsihət insanın halını islah edir. Allah təlalədən istəyirik ki Ərşin rəbbi olan əzəmətli Allahdan bizə də sizə də salih məclisləri, salih yoldaşları bəxş eləsin. Amin. Və Peyğəmbər sallallahu alayhi və sallam bəyan etmişdir ki, salihlərin məclislərini mələklər dövrəyə alır, mələklər bürüyür. O da zikir məclisləridir. Mələklər göyə qədər o məclisləri dövrəyə alır və o məclisdə İnsanın həyatı ən xoş həyat olur. O ki, qaldı insanın pis zənnini gözəl zənnə çevirməsi və bu da hər bir insan üçün olduqca mühümdür.